Sabah saat 11'den ölkə üzrə ümumtəhsil məktəbləri üçün birinci sinifə onlayn qeydiyyat başlayacaq. 29 apreldən Azərbaycan bölməsi üzrə məktəb seçimi, Rus bölməsi üçün müsahibiyə yazılma prosesinə start veriləcək. Sistem baxımından tam hazırlıq işləri yekunlaşdırılıb. Bu barədə Təhsil Nazirliyinin Ümumi Təhsilin Təşkili və İdarə Olunması Şöbəsinin müdür muavini Orxan Abbasov 2021-2022-ci il tədris ili üzrə birinci sinifə qəbulla bağlı keçirilən onlayn briefingdə bildirdi. Avropa Liseyi, Respublika İncisayan Gimnaziyası, Bülbül adlı orta ixtisas məktəblərinin Azərbaycan bölməsi üzrə müsabiqəyə yazılma prosesi başlayır. Təhsil Naziri artıq bir neçə ildir bu prosesi onlayn şəkildə həyata keçir. Əsas yeniliklər sadəcə sistemin daha sürətli işləməsi və belə desək, valideynlər üçün yarana biləcək hər hansı texniki problemlərin vaxtında qarşısına alınmasıdır. Qeydiyyat mərkəzləri həm ənənəvi, həm də onlayn formada təşkil olunacaq. Qeydiyyat mərkəzinə gələ bilməyən valideynlər 4 müxtəlif WhatsApp nömrəsi vasitəsilə onlayn müraciət edə biləcəklər. Bakı şəhəri üzrə Təhsil İdarəsinin informasiya təminatı sektorunun müdürü Namiq Ağayev bildirdi ki, paytaxtda internetə çıxışı olmayan vətəndaşlar üçün 25 alternativ qeydiyyat mərkəzi fəaliyyət göstərəcək. İdarənin tabiində olan ümumi təhsil müəssisələrinə şagird qəbulu sözsüz ki, qaydalara uyğun həyata keçirilməsi təmin olunmalı idi. Vətəndaşlara özü qeydiyyatdan keçə bilməyən vətəndaşlara, internet resurslarına çıxış imkanı olmayan vətəndaşlara kömək məqsədi ilə alternativ qeydiyyat mərkəzlərinin yaradılması mövcud pandemiya şəraiti nəzərə alaraq istər bu alternativ qeydiyyat mərkəzləri həm ənənəvi formada əvvəlki kimi məktəblərdə, həm də onlayn formada artıq tərəfimizdən təşkil olunacaq və təşkilatı işlər həyata keçirilib. Bu il məktəbə hazırlıq qruplarına 104 min uşaq cəlb edilib. Onlardan 9900-ü Rus bölməsinə, qalanları Azərbaycan bölməsinədir. Ölkə üzrə birinci sinifə qəbul olan şagird sayı isə təxminən 155-160 min təşkil edir. Burada həm 6 yaşlılar, həm 7 yaşlılar, həm də 8 yaşı olanlar nəzərdə tutulur. 29 aprel tarixindən övladı məktəbə hazırlıq qrupuna cəlb olunmuş valideyn şəxsi kabinetinə daxil olaraq müsahibəyə yazılmalıdır. Müsahibədə müvafiq, belə deyək, məqbul qiymət almış uşaq məktəbə hazırlıq qrupuna cəlb olunmuş və məqbul qiymət almış uşaq 21 iyun tarixinə dək avtomatik olaraq proqram təminatında birinci sinifə qəbul edilir oxuduğu məktəb üzrə və bununla bağlı da vətəndaşa valideynə müvafiq SMS bildirişi göndərilir. Orxan Qurbanov, Baku TV.